Xırdalanda bir otaqlı şəxsi tikilidən sizləri salamlayırıq. Evin qiyməti 19.500 manat. Əvvəlcədən qeyd edim ki, bütün əşyalar qiymətə daxildir. Sadəcə 2 elektro əşya çıxacaq evdən, kondisioner və televizor. Qalan nə görürsünüzsə qiymətə daxildir. Gəlin sizə evin mətbəx hissəsini də göstərək. Bu evin mətbəx hissəsidir. Və san üzərinə də baxın. Tam təmirli aksesuarlarda quraşdırılmış vəziyyətdə. Və sonda giriş hissəni də göstərək. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, bu cür evlərdən xəbərdar olasınız. İzlədiyiniz üçün təşəkkürlər.